Sokarın prezidenti Rəvan Əkbullayev Total şirkətinin kəşfiyyat və hasilat üzrə prezidenti Arnob Royakın rəhbərliyi etdiyi nümayəndə heyəti ilə görüşüb. Görüşdə Total şirkətinin Xəzər və Cənubi Avropa regionu üzrə yeni təyin olunmuş vitse-prezidenti Kristin Marihili Sokar rəhbərliyinə təqdim edilib. Neft-qaz bazarlarının inkişaf perspektivləri və Abşeron yatağında həyata keçirilən işlərlə bağlı fikir mübadiləsi aparılıb. Totalin kəşfiyyat və hasilat üzrə prezidenti qeyd edib ki, dünyada demoqrafik artımla bağlı olaraq yaxın on illiklərdə enerji tələbatı artmaqda davam edəcək. Totalin proqnozlarına əsasən 2050-ci ilə qədər enerji istehlakında neft və qazın payı 50%-dən aşağı düşməyəcək. Birgəyata keçirilən Abşeron layihəsi çərçivəsində 2022-ci ildə ilk qazın hasilatına başlanılması əsas hədəf kimi qeyd olunub. Bunun üçün ötən ildənizə yola salınan platformanın üzərində bu il ərzində 3 üst modulun Socarın Bos Shelf şirkəti tərəfindən tikilib quraşdırılması nəzərdə tutulur. Hasil olunacaq qazın nəqli neftaçıları üzərindən layihələndirildiyinə görə, hazırda neftaçılarında müvafiq modifikasiya işləri davam etdirilir. Görüşdə yatağın işlənilməsinin növbəti mərhələləri ilə bağlı müxtəlif məsələlər də müzakirə olunub. Qarşıdakı mərhələlərdə gəlirliliyi təmin etmək üçün Ölkə daxili qaz tariflərində artımın məqbul vasitə olmadığını xüsusi vurğulayan Rövinə Qabdulllayev layihənin effektivliyini təmin etmək üçün xərclərin azaldılması zərurətini qeyd edib. Görüşdə həmçinin digər layihələrdə əməkdaşlıq perspektivləri ətrafında fikir mübadiləsi aparılıb. Qeyd edək ki, Abşeron yatağının işlənməsi Abşeron Petroleum Birgə Əməliyyat Şirkəti tərəfindən həyata keçirilir. Əməliyyatçı şirkətin səhmləri SOCAR Abşeron və Total EMP Abşeron şirkətləri arasında bərabər bölünüb.